Salam əziz dostlar, bu günləri mən Qobustan rayon mərkəzindəki bir parkdan çəkiliş eləyib göndərəcəm sizə. Baxmayaraq ki, rayon yəni mərkəz rayonlardan biridir, Bakıya ən yaxın olan rayonlardan biridir, amma burada sakinlərin istirahəti üçün bir yəni park yoxdur. Var, amma sakinlər gərək bir 2 kilometr məsafə qət eləyə ki, gedib həmən parkda istirahət eləyələr, yəni rayonun kənarındadır. İndi mənə parkdan dəfələrlə biz buranı ictimailəşdirməyə çalışmışıq, ictimailəşdirmişik, amma bizim paylaşımlarımıza məhəl qoymurlar. Yenə də mən parkdan bir video rolik çəkib sizlə paylaşacağam. Günləri mən Qobustan rayon mərkəzindəki bir parkın çəkilişini eləyəcəm. Əvvəllər bura Heydər parkı idi, amma indi sadəcə park eləyiblər. Baxımsızlıqdan da bu cür bərbat vəziyyətə düşüb. Yəni, artıq burada heç bir skameka falan, heç bir şey yoxdur ki, sakinlər gəlsin, istirahət üçün otursunlar. Yəni, rayon mərkəzində bir dənə olsun park yoxdur. Yəni, sakinlərin istirahəti üçün. Ardısa rayondan 1-2 kilometr aralda bir park var. Yəni, orada getmək üçün yəni, yaşlılar, qocalar, uşaqlar üçün çox çətindir. Amma bu parkın düzəlmək üçün dəfələrlə biz paylaşımlar eləmişik saytlarda falan, amma bizim paylaşımlarımıza hələ də məhəl qoymurlar. İndi video şəklində də istədik paylaşım eləyək ki, bəlkə insafa gəldilər, bu parkı düzəltdilər sakinlər üçün. Əvvəllər burada bir fəvvarə var idi, kiçik bir fəvvarə. Artıq o da sökülüb, yoxdur. Çox bərbat gündədir. Bir neçə il öncə buradan bir obyekt dikmək istədilər. Alınmadı deyəsən, onu da söküblər yenə də. Amma obyektin qalıqları falan hamısı qalıb yerində. Bu paylaşımlarımızla parkın təmirini istəyirik.